Biz insanlar Allah üçün yaranmışıq və onun üçün yaşamalıyıq. Allah yaratdığı varlıqlar içində insanı seçir, qoyur bir kənara və buyurur ki, "Bunu özüm üçün yaratmışam. İnsanı özüm üçün yaratmışam." Və məxalaktul cinne val ins illəyabudun. İnsan və cinləri mənə ibadət etəsinlər deyə yaratdım məsalə işarə edir. İnsan başqa bir məqsəd üçün yaşamamalıdır. Bu məqsəddən başqa hər nə varsa insandan aşağıdır. Hər nə varsa. İnsan Allah üçündür, Allah insan üçündür. İnsan Allahdan başqa hər nəyə tərəf gedirsə özündən aşağı bir şeyə tərəf gedib və özünü öz dəyərini əldən verib. Heçninə insan dəyərində deyil. Allah insanın müştərisidir. İnnalillahi əş-şəra. Müştəri sözünü özümdən çıxartmadım. Quranda deyir: "Allah möminlər üçün müştəridir. Onların ruhunu alır. Bu ruhun müştərisi Allahdır. Dünyaya satsan öz əhline satmamısan, ziyan eləmısan. İnnalillahi və inna ilayhi raciun. Biz Allahınıq. Allah üçünüy. Allahdanıq ona sələ dönəcəyi. Bu yaradılışın hədəfidir. Va ileyhil məsir Quranda buyurur. Yol ona tərəfdir. O istiqamətdədir. Biz hətta cənnət üçün də yaranmamışıq. Cənnət bizdən aşağıdır. Cənnət gərək arzu eləsin ki, bu qədəmlərini qoysun mənim üzərimə. İnsanın məqamına baxın. Cənnət ona görə dəyər tapır ki, Allahla insanın görüş yeridir. Cənnətin bütün əzəməti bundadır. Cənnət ona görə əzəmətlidir ki, insan orada Allahla görüşür. Görüş yeri olduğuna görə cənnət də məqsəddir. Xilqətin əsası budur ki, biz Allah üçün olaq. Allah üçün var olaq. Çünki ona qovuşacağıq. Bütün aləmi Allah bu hədəf üçün tənzimləyib. Bütün aləmi Göylərə baxırsan gözün qamaşır. Ulduzlar, o əzəmətdə ay, günəş dövr elir. Çaat dəqiqliyi ilə, nizam-intizamla dövr elir. Hamısı bu məqsədə xidmət elir ki, burada insanlar yaşayır və insanlar Allahla görüşməlidir. Günəş insanın nökəridir, yer fəxr eləyir insana xidmət elədiği üçün, canlılar, cansızlar nə yaranıbsa hamısının iftixarı budur ki, insana nökər olsun. İnsanın başına dolanır, insana xidmət eləyir, amma məqsəd nədir? Bu insan nəhayətdə Allahına qovuşsun. Bu insan nəhayətdə Allah ilə görüşsün. Qalan nə varsa, hər şey bu məqsədə xidmət üçündür. Biz ki Allah üçün yaranmışıq, ona görə yaranmışıq. Bu gün bir sözü demək istəyirəm ki, sözüm bu mövzu ətrafındadır. Biz ki bu məqsəd üçün yaranmışıq, gərək bizim Allahla münasibətimiz səmimi olsun, səmimi. Səmimiyyət əhəmiyyətlidir. Allahla mərdanə davranaq. Kişi kimi davranaq, səmimi davranaq. Az əməl olsun, az. Amma doğru olaq. Allahı allatmağa çalışmayaq, çünki bacarmayacağıq. Dostla münasibət də belədir. Ümumiyyətlə səmimiyyət hər şeye gözəllik verir. Münasibətin məğzidir. İnsanlar nəyə dəyər verir bir-birinə münasibətdə? Özünz nəzər üzündən keçirdin. İnsanlar bir-birinə münasibətdə nəyə dəyər verir? Axır görsün nə qədər səmimidir bu adam məndən. Nə qədər fədakardır mənim üçün? Fədakarlıqla ölçülür. Adam hiss elir ki, bu hara qədər mənim üçün fədakarlıq eləyər. Hiss elirsən. Nə qədər səmimidir və o bizim münasibətlərimizin meyarıdır. Bir-birimizə dəyər verməyimiz bunun əsasındadır. Adamlar var ya yüz dəfədir sənə qurban olum başa dönəm. Görürsən ki, yox boş sözlə danışır. Öyrəşib fikri başqa yerdədir. Fikri başqa yerdədir, öyrəşib bu sözləri deməyə hər çatana. Yalandan sözlə danışır. Hər qurban olum deyənə görə inanmayasən. Fədakarlıq nə qədədir? Bir-biri üçün nə qədər fədakarlıq edə bilər? Yoxsa elə Məqam çatan kimi minnət qoyacaq. Başına qaxacaq. Münasibətlərdə ən önəmli məsələ qurban olumdur, səmimiyyətdir. Biz o insanları sevirik ki, bizə qarşı səmimidlər. Düzdür, səmimiyyət biraz geniş anlayışdır. Biri bir qədər səmimidir, biri bir nə qədər çox səmimi olarsa, bir o qədər çox istəyir o insanı. Və Allah da çox yaxşı bilir biz ona qarşı nə qədər səmimiyik. Əziz qardaşlarıma, bacılarıma tövsiyəm budur ki, bazardığımız qədər Allahla münasibətlərimizdə səmimiyyətə riayət edək. Ən vacib olan məsələ Allahla səmimi olmaqdır. Bu düz olsa, inanın mənə hər şey düzələr. Hər işimiz düzələr. Allahla münasibət hər şey tənzimləyir. Bəzən bizim işlərimiz pozulur. Allah deyincə mənlə xarab olub, gəl bunu düzəld, hər şey düzələcək. Bu əsas budur. Biz gedirik, qoyuruq kənara, onu gedirik özümüz düzəltmək istəyirik. Günü-gündən daha da xarab edirik. Deyirəm ki, o əsas məqsəd odur. Onunla düzəlsə Başqa şeylər də düzələr, demirəm problemsiz yaşayarıq. Problem olar, amma həyatımız bir-birinə dəyməz. Elə hər problem mənim həyatımı cəhənnəmə döndərəcə isə mən nə insanam? Allahla münasibət düzələrsə problemlər də qala bilər, amma nizama düşər insanın həyatı. Adam bəzən günah edir. İnsandır, görsən edir günah deyirlər amma mühüm olanı budur Allahla səmimi olasan. Səmimi olasan. Münasibətün düz olsun, xalis olsun, sadiq olsun. Amma Allah hiss eləsə ki, insan onu alladır. Heçsə, heçnə siləsə deyəndə Allah hər şeyi bilir və insanın Allahı allatmağı mümkündür. Allahla münasibət çox mühümdür. Allah bizi özü üçün yaradı və istəyir ki biz ondan səmimi olaq. Səmimiyyət lazımdır bu münasibətdə. Əsas cəhət budur ki onla əlaqəni düzəldək və çalışmaq ona Allaha. Oturaq hərdən Allahla səmimi danışaq. Deyək ki, Allah baxsan hər şeydən mühüm olmalısan mənim üçün. Amma sən mühüm değilsən mənim üçün. Əhəmiyyətli değilsən. Ən mühüm varlıq sənsə mənim üçün. Mən sənin üçünəm, sənin üçün nəfəs almalıyam, sənin üçün yaşamalıyam. Amma başım qarışıb başqa şeylərə, sən yaddan çıxmısan, qalmısan bir kənardadır. Mən səninlə səmimi deyirəm. Və bu sözün özü səmimiyyətdir. Münacat münacatın mənası budur. Düzünü deyəsən Allah. Allah xoşlayır. Allah bəzi bəndələri 50 il gözləyir ki, bir dəfə gəlsin, səmimi otursun, söhbət eləsin, getmir ona tərəf. Namazı qılıb yalandan əzbərlədiyimiz duaları oxuyub sıx gedirik. O lazım deyil. Allah intizardadır ki, oturaq bir dəfə, bir ömürdə bir dəfə səmimi dərtdəşək onunla oturaq dərdimizi deyə. Qilahi mən bilirəm ki səndən mühümü yoxdur. Ən mühim varlıq sənsə. Amma səndən başqa hər şey mənim üçün mühümdür. Ən əhəmiyyətsizisənsən. Düzdür bu sözdə hörmətsizliyi var amma belədir. Dildə əstəğfurullah amma ayətimiz budur. Mahiyyətimiz budur. Dilə gətirəndə qorxuruq amma ədəblə deyəsən Allah'a. Səmimi danışasan Allahla, Allahın xoşu gəlir. Allahım bu səmimiyyətdən xoşugəlir. Ailədə söz-söhbət olur, işdə söz-söhbət olur. Dirlər gəl otura, axşam oturaq bir danışaq, həll edəyik. Biz işləməliyik bir yerdə, yaşamalıyıq. Allah'a da deyək, ki, axşam gəlim, oturaq danışaq. Bizim münasibətimiz pozulub, belə davam edəməyəcək. Getdiycə usruma gedəcəm. Vədə qoyasan özünə və ki, filan saatda oturub Allahımla danışacağam. Gecə vaxtı, gündüz vaxtı, hansısa bir vaxtda Həll elə yəsən Allahla